Salam əleyküm qardaş. Salam əleyküm. Nə istəyirdiniz? Mən bir çay qəhmət olmasa. Nə ilə olsun? Tonikla. Elə yox ey qardaş, yanında nə olsun? Stəkan. Stəkan. Qardaş, tonik stəkan olacaq, yəni içməyə nə olsun? Nə ilə içərsən çayı? Nə gəlir bu? Bu ilə içsəm olar. Əbim xarbiyyəm, tonik stəkanlə də. Yaxşı da istəmir, yaxşı. Gəl git tonikla, bir müxarbiyyəm. Lələyilir.